2019-2020-ci dərs ilinə hazırlıq çərçivəsində Bakı Şəhər üzrə Təhsil İdarəsinin tabeliyində fəaliyyət göstərən 6 məktəbdə əsaslı təmir işləri, 7 məktəbin mövcud binası sökülərək yenidən tikintisi davam etdirilir. Bir təhsil müəssisəsində yaranmış şagird sıxlığını aradan qaldırmaq məqsədi ilə əlavə korpus inşa olunur. Təhsil Nazirliyinin tikinti şöbəsinin müdiri Siraj Əliyev bildirdi ki, bu il Respublika üzrə Təhsil Nazirliyinin sifarişi ilə 43 təhsil müəssisəsinin sentyabrın 15-nə təmir və tikintidən sonra istifadəyə verilməsi gözlənilir. 20 təhsil müəssisəsi sıfırdan tikilir, yəni köhnə binaları sökülərək tikilir, 8 bina əsaslı təmir olunur və 15 dənə modul tipli məktəb quraşdırılır. Sentyabrın 15-nə digər Heydər Əliyev fondunun təşəbbüsü ilə 5 məktəbin təhvil verilməsi gözlənilir. Onun biri Bakıdadır, 4 regionlardadır. Bir də Bakı Şəhər İcra Hakimiyyətinin sifarişi ilə 5 müəssisədə təmir tikinti işləri gedir. Olan 1 məktəb tamamilə yenidən tikilir. 2 məktəbin köhnə korpusları sökülərək yeni korpus tikilir. 2 məktəbdə də əsaslı təmir işləri gedir. Yəni sentyabrın 15-nə inşallah istifadəyə verilməsi gözlənilir. 39-113-129 nömrəli tam orta məktəblərdə əsaslı təmir işləri aparılır. 97-101-155 və 300 nömrəli tam orta məktəblərin köhnə korpuslarının sökülərək yenidən tikintisi davam etdirilir. Qeyd edək ki, 154-205 və 208 nömrəli tam orta məktəblərin isə bütövlükdə binalarının sökülərək yenidən tikintisi həyata keçirilir.